Bugün size hakkında olmazın şayeleri, yalan informasiyalar yayılmış bir insan hakkında danışacağım. Bazı jurnalistler həmin insanın ruhunu incitməkdən belə çəkinmirlər. Onun səfil kimi öldüyünü, hətta ölümündən sonra ona yas belə verilmədiyini, daha sonra məzarının Bibeybətdə dəfin edildiyi və ondan sonra tamamilə itib batdığı haqqında silsilə yazılar yazırlar. Mən bu insanlar haqqında fikir bildirmək istəmirəm. Yəni bu insanlar nəyinsə xatirinə, yəni bir sensasiya xatirinə olaraq belə bir məqalələr dərc edirlər ki, onların yazıları bəzi insanlar tərəfindən oxunsun. Amma onlar düşünmürlər ki, belə bir yazıları, belə bir şayələri yayarkən həmin haqqında söhbət getdiyi o insanın ruhunu incitmiş olurlar. Hal-hazırda mən haqqında bəhs etdiyim insanın məzarının yanındayım. Həmin o insan Azərbaycanın məşhur aktyoru Ələsgər İbrahimovdur. Bugün sizə Ələsgər İbrahimov haqqında danışacağım. Onun haqqında yayılan bütün şayələrə son qoymaq istəyəcəm. O kimsəsiz olmayıb. Onun çox gözəl ailəsi, qardaşları, bacısı, anası və atası. Çox gözəl bir ailədə, həm də bir böyük bir nəsilin nümayəndəsi olub. Və onu kimsəsiz kimi dəfin olunmuş insan şəklində salmaq bu Ələsgərin ruhuna hörmətsizlikdir. Kim idi Ələsgər İbrahimov? Ələsgər əslən içəri şəhərli idi. Onların evi içəri şəhərdə tut ağacının arxasında idi. Sonradan həmin o iki mərtəbəli evi sökərək Ələsgər gilə 4-cü mikrorayonda mənzil verirlər. Və Ələsgər ömrünün son illərini 4-cü mikrorayondakı həmin o mənzildə yaşayıb. Wikipediyada Ələsgər İbrahimovun doğum və ölüm tarixi də səhv yazılıb və jurnalistlər də həmin Wikipediyadakı məlumata istinad ediblər. Orada yazılır ki, 1942-ci ildə anadan olub, 1979-cu ildə dünyasını dəyişib. Əslində isə gördüyünüz kimi, Ələsgər İbrahimov 1943-cü ildə anadan olub, 1983-cü ildə dünyasını dəyişib. Amma internetdə və bəzi xəbər saytlarında onun 37 yaşında dünyadan köçdüyünü yazırlar. Mən Ələsgər İbrahimov haqqında internetdə yazılan o yalan məlumatlara, o şayələrə biganə qala bilməzdim. Ona görə də bu videonu çəkməyə qərar verdim. Və həmin bu çəkilişi etməklə Ələsgər İbrahimovun bəlkə də incimiş ruhunu şad etmək istəyirəm. Ələsgər İbrahimov peşəkar aktyor deyildi. Amma onun Azərbaycan kinosunda yaratdığı bir-birindən bənzərsiz obrazları tamaşaçının rəğbətini qazanmağına səbəb olmuşdur. O ilk dəfə 1966-cı ildə rejissor Rüfət Şabanovun lentə aldığı Liftçi Qız filmində epizodik bir rola çəkilmişdir. Təxminən 5-6 saniyəlik bir roldur. Yəni tamaşaçı onu diqqətlə baxmasa aid edə bilməz. Daha sonra İnsan Məskən Salır filmində Ramiz, Torpaq, Dəniz, Od, Səma filmində Kamil, Yeddi Oğul İstərəmdə Zalim Oğlu, Ömrün ilk saatında Bolşevik, Bizi dağlarda axtarında Ovçu, Arxadan vurulan zərbədə Cabbarov. Onun son çəkildiyi film Əjdər İbrahimovun 1979-cu ildə lentə aldığı Dvorakın Melodiyası filmi olur. O, həmin o filmdə Əli Mərdan rolunu canlandırmışdır. Bu, Ələsgər İbrahimovun Azərbaycan kinosunda çəkildiyi sonuncu film olur. Bu filmdən sonra Ələsgər İbrahimov ağır xəstəliyə düçar olur. Həkimlər ona çənə xərçəngi diaqnozu qoyurlar və təxminən bu filmin çəkilişlərindən sonra təxminən bir 3 il sonra Ələsgər İbrahimov
dünyasını dəyişir. Amma səfil kimi deyil. O, normal bir insan kimi dünyasını dəyişib. Və onu bir beybətdə deyil, yasamal qəbirsanlığında dəfin ediblər. Ələskər İbrahimov anası ilə birlikdə və yax qeyd etdiyim mikrorayondakı mənzildə yaşayıblar. Bəziləri ona quşbaz deyə lağ edirdilər. Amma əslində o zamanlar quşbazları adla çağırırdılar. Çünki onlar az idi. Bakının bu başından, o başında yaşayanlar, quşbazlar bir-birlərini tanıyırdılar. Amma əslində Ələskərə quşbaz deyərək onu lağ etmək, onu ələ salmaq bu düzgün deyil. Bəli, Ələskər mikrorayonda yaşadığı evin qarşısında onun belə butkası olub və orada quş saxlayırdı. Ömrünün sonuna qədər də o quşlara qulluq etdi. Ələskərgil ailədə 5 qardaş, 1 bacı olublar. Bura onların ailə qəbirləridir. Yəni, bura ailə qəbirsanlığı deyilir. Baxın, burada Ələskərin çox qəribədir. Paşa adlı qardaşı 1929-cu ildə dünyaya gəlib, 46-cı ildə dünyasını dəyişib və ondan sonra doğulan dünyaya gələn qardaşa da rəhmətə getmiş qardaşın Paşanın adını verirlər. O 1948-ci ildə anadan olub, 86-cı ildə dünyasını dəyişib. Çox gənc ölüblər. Yəni, hər ikisi, Ələskər də 40 yaşında dünyasını dəyişib. Baxın, deməli, Paşa da heç 40 yaşı tamam olmamış dünyasını dəyişib. Ondan qabaqki qardaşı Paşa, o da çox tez rəhmətə gedib. Burada Rafiq, daha bir qardaşları Rafiq 1946-cı ildə anadan olub və 1985-ci ildə heç 40 yaşı tamam olmamış dünyasını dəyişib. Bu isə Ələskərin daha bir qardaşı, Tofiq qardaşıdır. Amma Tofiq qardaşı o biri qardaşlarına nisbətən daha çox yaşayıb. 1932-ci ildə anadan olub, 2006-cı ildə dünyasını dəyişib. Bu isə Ələskər İbrahimovun anası Əminə xanımın məzarıdır. O, bəzi vicdanını itirmiş o jurnalistlər ki, yazırlar Ələskər səfil kimi dünyasını dəyişib və o dünyasını dəyişəndə ona yas mərasimi verilməyib. Amma o insanlar bilməlidirlər ki, daha doğrusu bilmirlər, cəhd də etmirlər ki, bunu araşdırsınlar. Deməli, jurnalist bir insan haqqında yazı yazarkən onu mütləq araşdırmalıdır. Yəni, məqaləni həsr etdiyi insanı mütləq araşdırıb tapmalıdır. Amma bizim jurnalistlər, bəzi jurnalistlər görünür ki, buna cəhd göstərmirlər. Daha doğrusu, özlərini əziyyətə salmaq istəmirlər. Baxın, Ələskər İbrahimovun anası Əminə xanım 1999-cu ildə dünyasını dəyişib. Necə ola bilər ki, yəni, Ələskərin ölümündən neçə illər sonra bu insan yaşayıb və necə ola bilər ki, o öz evladına yas mərasimi verməsin? Daha bundan əlavə, necə ola bilər ki, Ələskərin qəbri itib batsın, kimsəsiz kimi dəfin olunsun? Bunlar mümkün deyil. Buna görə mən bu videonu çəkmə qərarına gəldim. Buna görə çalışdım ki, Ələskər haqqında olan bilgimi, informasiyamı çatdırım və sırf bu məzarı göstərmək üçün mən bura gəldim və bundan sonra bilinsin ki, Ələskərin qəbri itməyib. Axı, nə üçün bəyənmirsiniz məni? Qardaşlarımdan heç biri incəsənətə meyilli olmayıb. Yalnız Ələskər aktyor kimi özünü sınamağa cəhd edib və bu onda uğurlu alınıb. Onun filmə gəlmə səbəbini, yəni dəqiq bu barədə mənim məlumatım yoxdur. Yəni, o necə olub ki? Onun ixtisası başqa idi. Yəni, o başqa bir institutu bitirmişdi. Onun başqa bir təhsil almışdı. Amma onun necə kinostudiyaya gəlməsi və necə filmlərə çəkilməsinin tarixçəsini mən dəqiq deyə bilmərəm. Bəzi məlumatlara görə onlar içəri şəhərdə yaşayanda rejissor Arif Babayevlə qonşu olublar və Arif Babayev onu görüb filmə çəkib. Amma əslində, Arif Babayevdən qabaq artıq o filmə çəkilmişdi. Mən bayaq qeyd etdim, 1966-cı ildə o Liftçi qız filminə çəkilmişdi. Yəni, onu filmə gətirən Arif Babayev olmayıb.
Görünür ki, hansısa kimlərinsə o diqqətini cəlb edə bilib. Yəni, bəzi məlumatlara görə onu Adil İskəndərov görüb və çox bəyənib. Yəni, onun bir tipaj olaraq çox yəni, bəyəndiyi üçün onu əvvəlcə epizodik bir rola çəkiblər. Ondan sonra Ələsgərin ən böyük iri rolu İnsan Məskər Salır filmindədir. Orada baş rolu canlandırıb. Daha sonra 7 oğul istərəmdə Zalim oğlunu oynayıb. Zalim oğlu da onu sevdirib tamaşaçıya. Amma mən deyərdim ki, onun ən gözəl yaratdığı obraz İnsan Məskər Salır filmindəki Ramiz obrazıdır. O filmə baxanda sanki Ələsgərin özünü görürsən, özünü tanıyırsan. Sanki o filmdə özünü oynayıb. İlk sad daşıyarsan. Hə, sanitar, gəl. Ələsgərin şəxsi həyatına gəldikdə isə o heç vaxt ailə qurmayıb. Yəni, onun evlilik həyatı uğursuz alınıb. Deyilənə görə o, Tahirə adlı bir xanımı sevilmiş. Həmin o xanım Bakı Mirmağında işləyirdi. Amma hansısa səbəblərdən, müəyyən bir səbəblərdən onların ailə qurması baş tutmayıb. Ələsgər İbrahimov isə ömrünün sonuna qədər həmin o xanımı sevib. Deyilənə görə xanım da onu çox istəyirmiş. Amma başqa bir, yəni Ələsgəri istəsə də başqa bir oğlanla ailə qurur və ondan övladları dünyaya gəlir. Ələsgər İbrahimov ölümündən sonra deyilənə görə onun qəbrinin hansısa bir bəstəkar tez-tez ziyarət edilmiş. Mənim bu barədə məlumatım yoxdur. Yəni ki, bu barədə dəqiq heç bir söz deyə bilmərəm. Amma həmin Tahirə xanım Ələsgər öləndə, dünyasını dəyişəndə həmin o xanım ailəli olsa belə gizlindən Ələsgərin məzarını ziyarət edirmiş. Və qəribəsi də ondadır ki, həmin o xanım da 40 yaşında xərçəng xəstəliyindən dünyasını dəyişir. Ələsgərin ölümündən təxminən 2 il sonra. Yəni, çox belə bir mistik bir hadisə kimi bunu qiymətləndirmək olar. Deməli, sevgiləri baş tutmasa da hər ikisi Ələsgər də Tahirə xanım da xərçəng xəstəliyindən 40 yaşında dünyasını dəyişib. O, bəzi insanlar var ki, deyir ki, Ələsgərin qəbri itib batıb, həmin o insanlara göstərmək istəyirəm. Baxın, görün, Ələsgərin qəbri necə təmizdir. Yəni, bu insanın qardaşının, bacısının uşaqları tez-tez, yəni tez-tez gəliblər, gəlib onları ziyarət edirlər. Gördüyünüz kimi, qəbir tərtəmizdir. Yəni, o kimsəsiz deyil. Yəni, sizin qeyd etdiyiniz kimi, Ələsgər kimsəsiz deyil. Ələsgər İbrahimovu o zamanlar məşhur fransız aktyoru Jean-Marie-yə bənzədirdilər. Bəziləri isə onu Alain Delon-a da oxşadırdılar. Əslində isə, Ələsgər onların hər ikisindən daha yaraşıqlı idi. Və bəzi insanlar da onun içki aludəçisi olduğunu vurğulayırlar. Əslində, Ələsgər düzdür, içki içib, yəni bunu etiraf etmək lazımdır. Yəni, o dövrün aktyorları, bəziləri, yəni, hamısı da olmasa, bəziləri içki içirdilər. Ələsgər də onlardan biri. Yəni, içki içib, amma içki aludəçisi olmayıb. Onun daha çox içkiyə meyilliliyi xəstəliyə düçar olandan sonra baş verdi. Yəni, o xərçəng xəstəsi olanda o xərçəngin ağrılarını necə deyərlər, ağrılarına tab gətirmək üçün, yəni ağrıların qarşısını almaq üçün bəzən daha çox içməyə məcbur olurdu. Və bu səbəbdən də onun güya ki, içki aludəçisi olduğunu deyirlər. Amma əslində belə olmayıb. Onun içməyə məcbur edən hansısa bir səbəblər vardı və mən qeyd etdim ki, o çənə xərçəngindən əziyyət çəkirdi və o xərçəngin ağrısı o qədər dəhşətli, onun qohumları bildirdiyinə görə o qədər dəhşətli ağrıları olurdu ki, onu heç bir ağrı kəsici iynə ilə, dərmanla sakitləşdirmək mümkün deyildi. Və bu səbəbdən, yəni belə bir vəziyyətdə artıq o yalnız içməklə ağrılarının qarşısını kəsirdi. Və görünür ki, bu içki artıq onu daha da əldən saldı.
Ələsgər əməliyyat olunmuşdu. Yəni o çənəsindən əməliyyat olunub bir dəfə. Ondan sonra onun çox tanınmaz bir hala düşmüşdü. Yəni onu görənlər xatırlayırlar ki, o yaraşıqdan, o belə gözəllikdən əsər əlamət qalmamışdı. Ələsgər İbrahimov haqqında deyəcəklərim bu qədər. Yəni bundan artığını deməyə ehtiyac da görmürəm. Allah sənə rəhmət eləsin. Ələsgər İbrahimov.